çox bəstələri var ki, deyir, qalıb, yarımçıq qalıb. Yarımçıq əsərləri qalıb. Bəli, bəli, yarımçıq əsərlər qalıb. Mən sizə başqa bir sirrin üzərinə açım. Rəhim də səs kasını və mastering işlərini mənim çalışdığım studiyada edir. Mən də ora gedirəm, o da ora gedir. Və sonradan anası da təsdiqlədi. 7 yeni mahnısı var idi. O tam bir yeni qayıdış fikirləşirdi, böyük qayıdış fikirləşirdi və 7 yeni mahnı yazmışdı özü üçün. Mən fikirləşirəm ki, əziz həmkarlar, biz bax, eynisini böyük İlhamə xanım rəhmətə gedəndə etmişdik. Hərəmiz İlhamə xanımın bir mahnısını ifa etdik. Təklif edirəm ki, bacaranlar, rəhim-rəhimli mahnılarını oxuya bilənlər hərəsi bir mahnı seçsin, yazaq o mahnıları və inşallah ilinə qədər onları təqdim edək ki, rəhimin də ruhu şad olsun. Çox gözəl, mən onu demək istəyirdim, aferin sənə. Musiqiçiyə bundan böyük bir hədiyə ola bilməz. Onun ruhuna ehsan olar həm də bu mahnılar. Mənə elə gəlir ki, bunu etmək lazımdır.